Səhər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Gündəm rubrikası efirdədir. Bugünkü qonağımız siyasi şərhçi Arzu Nağıyevdir. Arzu müəllim, xoş gəlmisiniz. Mən də sizi salamlayıram, çox sağ olun. Bugün biz sizinlə Türkiyədə baş verən məlum hadisələrlə bağlı danışacağıq. Elə ilk sualımız da məhz bununla bağlıdır, Arzu müəllim. Siz nə düşünürsünüz? Nə baş verdi? Niyə hərbçilər hakimiyyətə qarşı bu cür bir hərəkət elədilər? Ümumiyyətlə, ilk öncə bütün dünyasını dəyişmiş türk qardaşlarımıza bir başsağlıq verək. Bu çox da yaxşı hal olmadı. Həm ordu da xalqdır, digər vətəndaşlar da, hamısı bu türk xalqıdır və bunların içində çox heyif ki, belə həlak olanlar oldu. Ümumiyyətlə götürəndə tək demək olmaz ki, bütün ordu hakimiyyətə qarşı çıxmışdı. Ordunun içərisində bir qrup həm hakimiyyətdən, eyni zamanda orduya qarşı olan münasibətdən və cənab Erdoğan'ın yeritdiyi siyasətin ziddinə olaraq və ondan razı olmayan bir qrup hərbiçi belə bir addım attı. Daha doğrusu, dövlət çevrilişinə cəhd elədilər. Məlumdur ki, bu dövlət çevrilişini məhz hərbiçilərin əlindən itmək ümumiyyətlə sonuncu dəfə Türkiyədə 1980-ci ildə olub. Burada da təmiz belə olmayıb ki, həm 97-ci ildə də belə bir cəhd olmuşdu. Orada ordunun təklifləri ilə hakimiyyət istifaya getmişdi. Lakin bu anda artıq demək olar ki, bütün əllərində olan imkanlardan istifadə edərək istər hərbi hava qüvvələri olsun, istər kursantların oxuduğu akademiyaları olsun, istər quru qüvvələri olsun, hərəsi bir yolla bugün nəyin bahasına olur olsun, cənab Erdoğanı hakimiyyətdən atmaq, eyni zamanda o hakimiyyət idarə edən şəxslərə qarşı sui-qəsdi hazırlamağa cəhd elədilər. Və bu da gördüyünüz kimi xalqın məhz demokratiyanı seçdiyinə görə, xalqın müstəqilliyi seçdiyinə görə və seçki qanunlarını seçdiyinə görə bu cəhdin qarşısı alındı. Bilirsiniz, Türkiyə müxtəlif siyasi partiyaların üzərində qurulmuş bir demokratik müsəlman dövlətidir. İnancı müsəlmançılıq olmaqla bərabər həm də tolerantlıq hökm sürür. Eyni zamanda gördünüz ki, hətta AK Partiyaya qarşı müxalif olan istər Cümhuriyyət Xalq Partiyası, istər Milli Hərəkət Partiyası, heç biri onların qarşısına hər hansı bir şərt qoymaqla bunun əleyhinə getmədi. Əksinə, ordunu sakitləşdirmək, ordunun elədiyi hərəkəti məhz çevrilişə cəhd kimi qiymətləndirdilər. Bunun özü böyük bir haldır. Orada HDP biraz dedi ki, biz bu siyasi məsələlərə qarışmırıq. Lakin ümumiyyətlə mən deyərdim ki, ordunun və yaxud ordudakı müəyyən bir qrupun elədiyi cəhdin qarşısı məhz xalqın iradəsinlə, eyni zamanda partiyada olan, müxtəlif partiyalarda olan üzvlərin ağıllı hərəkəti ilə qarşısı alındı. Yəni, ümumiyyətlə, bunu demək olmaz ki, ordu tam durmuşdu. Ordu tam dursaydı, mən düşünürəm ki, ümumiyyətlə, bunun qabağında durmaq qeyri-mümkün idi. Orduda narazı bir kütlə belə bir cəhd elədi, onun da qarşısı alındı. Arzu müəllim, belə bir iddialar var ki, deyirlər, Türkiyənin Rusiyadan üzr istəməsi əsas ordunun, bu sizin dediyiniz narazı kütləni narazılaşdıran əsas bu səbəb olub. Siz necə qiymətləndirirsiniz bu iddiaları? Ümumiyyətlə, bu elə bir məsələ, yəni kiminsə kimdən üzr istəməsi, düşünmürəm ki, hamı gördü ki, heç bir üzr istəmə prosesi olmamışdı. Cənab Erdoğan, Türkiyənin bir prezidenti kimi, bir müvafiq bir şəraitdə cənab Putinlə danışmışdı və eyni zamanda bu pilotun, həlak olmuş pilotun ailəsindən üzr istəmişdi ki, o da hər hansı bir hərbiçidir, mən onun ailəsindən üzr istəyirəm. Belə bir dövlətin dövlətdən üzr istəməsi prosesi olmamışdı. Bundan başqa bildiyiniz kimi, indi belə müxtəlif məsələlər də ortaya qoyublar ki, güya ki, o pilotun vuran, Rusiyanın təyyarəsini vuran pilotun özü də bu çevrilişdə iştirak edib, məhz onu bəlkə Rusiya təhvil versinlər. Bu da ümumi söz söhbətdir. Düşünmürəm ki, bu məsələ ola. Yəni, burada heç bir üzr istəmə söhbəti yoxdur. Sadəcə olaraq, Rusiya ilə Türkiyənin yaxınlaşması labüdüydü və bu yaxınlıqdan istifadə edərək üst-üstə düşən
bəzi məqamlar oldu. Və bunu da xarici siyasətçilərin bir sıra qərb dövlətlərinin üzərinə qoymaq olar ki, bu məsələ məhz buna görə baş verdi. Düşünmürəm ki, burada hansısa üzr istəməyə görə nəsə baş verə. Bir məqam da ondan ibarətdir ki, avqust ayında hərbi Ali Şuranın məhz yığıncağı keçirilməli idi. Təbii ki, orada hərbiçilərin bir sıra funksiyalarının azaldılması istiqamətində müvafiq işlər görülməli idi. Yəni, bu məqam var. Yəni, çox uzun bir müddətdə Türkiyə ordusu daimə siyasətə hər cürə təsir etmək qabiliyyətinə malik idi. Lakin artıq bugün ordunun funksiyası, hakimiyyətin funksiyasından ayrılır. Yəni, ordu öz işini yerinə yetirir, öz konstitusiyon hüquqlarını bərpa eləyir və müxtəlif istiqamətdə istər terror təşkilatlarına qarşı antiterror əməliyyatları aparır və s. bu istiqamətdə işlər görür. Lakin əvvəlki onların funksiyası ki, hakimiyyətdə hər hansı bir təsir qüvvəsinə malik olsun, bu məsələlər get-gedə yığışdırılır. Düşünürəm ki, avqustda da belə bir məsələ olacaqdı. Ola bilsin, bir qüvvə, bir kütlə bundan razı olmayaraq belə bir addım ata bilərdi. Ancaq o kiminsə üzr istəməsi məsələsi, bu yəqin ki, bu məsələni başqa prizmadan baxmaq üçün ortaya atılmış bir məsələdir. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan belə bir qeyd elədi ki, bu çevrilişin arxasında ABŞ-da gizlənən Fətullah Gülən dayanır. Sizcə bu bəyanat əslində Fətullah Gülən həm də Amerika Birləşmiş Ştatlarına ünvanlanmış bir bəyanatdır mı? Bilirsiniz, ən böyük müttəfiqlərdən biri məhz Amerika Birləşmiş Ştatları ilə Türkiyədir. Türkiyə ordusu NATO-nun üzvüdür. Türkiyə NATO-nun üzvü olan bir dövlətdir. Və Amerika Birləşmiş Ştatları da gözəl başa düşür ki, regionda ən böyük gücə malik olan qüvvələrdən biri məhz Türk ordusudur. Fətullah Gülən məsələsinə gəldikcə, bildiyiniz kimi belə bir bəyanatla Rəcəb Tayyib Ərdoğan xalq qarşısında çıxış etdi və dedi ki, bu məsələ belədir. Hətta bir şifahi sorğu kimi də Amerika Birləşmiş Ştatlarına ünvanlandı ki, Fətullah Güləni ekstradit etsinlər Türkiyəyə. Bu məsələ Kerry tərəfindən dərhal, Amerika Birləşmiş Ştatlarının dövlət katibi tərəfindən dərhal qiymətləndirildi və belə bir təkliflə irəli çıxdılar ki, əgər doğrudan da Fətullah Gülənin bu çevrilişdə hər hansı bir əlaqəsi varsa, bu yazılı sürətdə və sübutlarla Amerika Birləşmiş Ştatlarına göstərilməlidir və göndərilməlidir. Bundan sonra Amerika Birləşmiş Ştatları müvafiq qərar qəbul olmalı. Bundan başqa, bilirsiniz ki, Türkiyənin ərazisində böyük bir incirlik bazası var. İncirlik bazasını da məhz dayandırılması, uçuşların dayandırılması və bazanın bağlanması bir daha bir sıra məqamlara aydınlıq gətirdi ki, ola bilsin ki, orada olan NATO-nun bir sıra zabitlərinin də burada bu çevrilişə, cəhdə bəlkə əli var. Yəni, bunların çoxu oradan qaynaqlanır. Amerika ilə bağlı, istər Gülənlə bağlı. Fətullah Gülənlə bağlı məsələ birinci dəfə deyil ortaya qoyulur. Məhz onun Türkiyə ekstradisiyası üçün müvafiq sənədlər hazırlanmalıdır. Burada bir məqam da var. Əgər gördünüzsə, 2-3 gündür Türkiyədə keçən mitinglərdə ölüm cəzasını yenidən qaytarmaq məsələsi var. Əgər ölkədə ölüm cəzası yenidən qayıdırsa, ümumiyyətlə beynəlxalq hüquqlara görə həmin şəxs heç vaxt öz ölkəsinə verilmir və ekstradisiya olunmur. Düşünürəm ki, bu istintaq keçəcək. Araşdırmalardan sonra əgər Fətullah Gülənin orada hər hansı bir iştirakı və yaxud təşkilatçılığı varsa, təbii ki, Amerika Birləşmiş Ştatlarına müraciət oluna bilər və bütün beynəlxalq hüquq və normalara uyğun olaraq ekstradisiya olunub, Türkiyənin ərazisində o məhkəmə qarşısında mühakimə oluna bilər. Dövlət çevrilişinə cəhdin qarşısı alındı, amma burada İslami şüarlar da önəmli rol oynadı. Sizcə bu fakt Türkiyənin beynəlxalq aləmdəki yerinə necə təsir eləyəcək? Ümumiyyətlə, mən sizə deyim ki, miqrant kütləsi gələndən sonra, Suriya ilə sərhədlər açılandan sonra bu Türkiyədə bu tendensiyaya baş alır. Ki, çoxlu sayda filtrasiya tədbirlərindən keçməmiş miqrant kütləsi daxil olub Suriyadan və Şərqdən, digər Ərəb dövlətlərindən.
Bunların arasında bildiğiniz kimi çox sayılı hətta işit üzvləri oldu və digər üzvləri oldu. Hansı ki partlayışlar törətdilər, terror aktları keçirdilər və birbaşa bu özlərini dinlə bağladılar. Bu gün məlumdur ki Türkiye'de müəyyən dini inanç mövcuddur və eyni zamanda tolerantlıq mövcuddur. Bugün Mehmetçiyə qarşı, Türk ordusunun nümayəndələrinə qarşı hansısa dini ayələrə sığmayan, lakin dindən istifadə edərək müvafiq addımlar atmasını mən heç də düzgün qiymətləndirmirəm. Çünki həmin Türk Mehmetçiyi bugün antiterror koalisiyasında vuruşan Mehmetçikdir. Türk ordusunun, necə deyirlər, zabitlərin adlandırdığı aslanlardır. Bundan başqa onlar PKK'ya qarşı vuruşub şəhid olanlardır. Türk Mehmetçiyi həmişə analarının başını qızardıb qurban verdiyi əskərlərdir. Bunu hər hansı bir şuarlarla, dini şuarlarla, Allahu Ekber deməklə onları məhv etmək və alçatmaq heç bir çərçivəyə sığmayan məsələdir. Düşünürəm ki, bəlkə də o dini məsələni qabartmaq elə qərbin özünün atdığı addımlardır. Türkiyənin nüfuzuna salınması istiqamətində atılan müvafiq addımlardır. Çünki son vaxtlar Türkiyəyə qarşı, Türkiyədəki demokratiyaya qarşı təhdidlər həddən artıq böyüyüb. Biz bunu Türkiyənin Avropa İttifaqına qəbul olunmaması üçün atılan addımlarla da müqayisə edə bilərik. Bildiyiniz kimi bir müddət əvvəl Avropada, daha doğrusu Almanya Bundestagında Türk soyqırımını, qondarma soyqırımı, erməni soyqırımını qəbul elədilər və s. və s. Bugün heç bir vəclə məhz bu dini şuarlarla Türkiyənin Mehmetçiyinə qarşı hər hansı bir addım atmaq düzgün məsələ deyil. Bu, Türkiyənin doğrudan da xaricdə olan imicinə zərər gətirə bilən bir addımdır. Bəlkə də bu düşünülmüş şəkildə aparılır. Təşəkkür edirik Arzu müəllim, çox sağ olun. Mən də sizə təşəkkür edirəm belə bir mövzunu gündəmə gətirdiyiniz üçün. Çünki çox şəxslər, çox insanlar bunun nədən ibarət olduğunu bilmir. Belə bir məsələləri hətta kütləvi informasiya vasitələrində, sosial şəbəkələrdə qabartmaq çox təqdirə layiq bir haldır. Mən sizə təşəkkürümü bildirirəm. Sağ olun. Mövzumuzun əvvəlində Arzu müəllimin də qeyd etdiyi kimi şəhid olan türk qardaşlarımızın ailəsinə səbir, özlərinə Allahdan rəhmət arzuluyuruq və bütün yaralılara da, yaralı qardaşlarımıza da Allahdan şəfa arzuluyuruq. İnşallah bir də belə bir halına Türkiyə qarşılaşmaz. Hələlik sağ olun, salamat qalın. Gələn rubrikalarda görüşmək ümidi ilə.